Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda siqaretin qiymətində artım müşahidə olmağa başlayıb. Xarici markalı bütün növ siqaretlərdə 20 qəpik artım qeydə alınıb. Şirkətlər siqaretlərin bağlaşması ilə bağlı rəsmi məlumat verməsələr də bütün market və ticarət şəbəkələrində siqaretin qiyməti bahalaşıb. Bugündən Azərbaycanda AI95 premium markalı benzinin qiymətində də artım müşahidə olunub. Qiymət 10 qəpik qalxıb və hazırda 1 manat 20 qəpik təşkil edir. Qeyd edək ki, bu markalı benzin idxal olunduğundan qiymət artımı dünya bazarındakı dəyişikliklə əlaqədardır. Xatırladaq ki, AI95 premium markalı benzinin qiyməti mayın 1-də 10 qəpik ucuzlaşmışdır. Azad İstihlakçılar Birliyinin sədri Eyyub Hüseynov səs-küylü açıqlama verib. O bildirib ki, son vaxtlar başçısı olduğu birliyin ünvanına saxta maskalardan şikayət xarakterli çoxsaylı zənglər və məktublar gəlib. Deyirlər, maskaların qulağa taxılan yerləri qırılır. Kim harda, necə gəldi, maska satışı ilə məşğuldur. Bundan əlavə, məlumatlar gəlir ki, istifadə olmuş maskalar yenidən yuyulub, ütülənib, satışa bıraxılır. Halbuki maska satışı problemləri getdikcə həll olunmağa başlayıb. Yerli maska istehsalı fəaliyyət göstərir. Statın sonu. Qeyd edək ki, əsl standartlara uyğun olan maskalar 3 qat olmalı və aradakı qat toxmaya bənzər materialdan olmalıdır. Yəni, keçənin nazik variantı kimi. Bunu çox zaman əzacılar da fərqləndirə bilmir. Maskaların da etiketlənməsi yaxşı olardı. Bu halda vətəndaşlar ona güvənərək taxa bilərlər. Əgər qərar verənlərin beyni, beyin kimi yox, pendir kimi fəaliyyət göstərirsə, onda bizdəki kimi vəziyyət alınır. Ay qardaş, əgər verdiyiniz qərarlar effekt vermirsə, demək ki, düz qərar vermirsiniz. Bunu başa düşmək bu qədər çətindir. Çəkilin qırağa, qoy bacaranlar bu işlə məşğul olsunlar. Kanal 13 xəbər verir ki, bu sözləri Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının Şua Diagnostikası Şöbəsinin müdiri, radioloq həkim Aydın Əliyev öz Facebook hesabında yazıb. Həkim bildirir ki, ölkədə tətbiq olunan karantinlərin heç bir effekti olmayacaq. Stat, niyə egoistlik edirsiniz? Bu, bumerang effekti verəcək axırda sizin özünüzü vuracaq. Necə ki, gec deyil, sağlam düşüncə ilə düzgün qərarlar verilməlidir. Bu, COVID-19 problemini həll etmək üçün polad iradə lazımdır. O isə sizdə yoxdur. İmkan verin, biz bunu həll edək və milləti bu bəladan qurtaraq təklifləri veririk. Amma sizdə polad iradə, xalqına, millətinə sonsuz sədaqət, sevgi olmadığına görə siz bu problemi həll edə bilməyəcəksiniz. Xalqı, milləti məhv etməyin. Statın sonu. Aydın Əliyev eyni zamanda müəyyən qaydalar hazırlayaraq dəqiq 100% effekt verəcəyini bildirib. Rusiya hakimiyyəti Dağıstan-Azərbaycan sərhəddində səhra düşərgəsini daha bir ay saxlayacaq. Bu barədə Dağıstan rəhbəri Vladimir Vasiliyev və Rusiya prezidenti Vladimir Putin arasında video konferans zamanı bildirilib. Bununla bağlı RIA Novosti agentliyi Vasilyevdən stat gətirib. Bu və ya digər tərəfdən vətəndaşların keçid tempi artırılır. Bugün növbəti keçid baş verib deyə Vasiliyev bildirib. Dağıstan hakimiyyəti məlumatına görə Qullar qəsəbəsinin yaxınlığındakı Səhra hospitalında yerləşmiş 250 vətəndaş iyunun 30-da Azərbaycana gətirilib. Hazırda orada təxminən bir o qədər də adam qalır. Azərbaycan Prezidentinin müşaviri Hikmət Hacıyev də Dağıstandan vətəndaşların böyük bir qrupun keçdiyini təsdiqləyib. Azərbaycan Televiziya və Radio Verişləri Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşı koronavirusa yoluxaraq vəfat edib.
Qurumun İctimai, Siyasi və Analitik Verişlər Departamentinin rejissoru Samir Nəcəfzadə bir neçə gün öncə səhhətinin ağırlaşması səbəbindən xəstəxanaya yerləşdirilsə də, onun həyatını xilas etmək mümkün olmayıb. Televiziyadan verilən açıqlamada isə deyilir ki, hazırda daha 5 əməkdaşları xəstəxanada müalicə alır, bir nəfər isə evə buraxılıb və onların səhhətində hər hansı bir ağırlaşma yoxdur. Xəstəliyin əməkdaşlar arasında geniş yayılmaması üçün şirkət daxilində dezinfeksiya tədbirləri davam etdirilir. Hərarəti yüksək olan əməkdaşlar qapalı səhmdar cəmiyyətinin daxilinə buraxılmır və ümumi sayı 3000-ə yaxın olan kollektivin hazırda yalnız 1000 nəfəri iş başındadır. Qalan əməkdaşlar isə əməkdaşlığı distans şəkildə evdə qalaraq davam etdirirlər. Ölkəmizdə tətbiq edilmiş xüsusi karantin rejimi ilə əlaqədar Bakı şəhərinin giriş və çıxışları istisna olmaqla küçə və prospektlərdə quraşdırılmış xüsusi polis postları iyul ayının 2-sindən ləğv ediləcək. Buna səbəb şəhər daxili yollarda avtonəqliyyatın hərəkətinin intensivliyini təmin etmək, sərtləşdirilmiş xüsusi karantin rejiminə nəzarətə daha çox əməkdaşın cəlb edilməsidir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, bundan sonra şəhərdəki bütün qapalı məkanlarda vətəndaşlarımızın karantin rejimindən irəli gələn tələblərə, xüsusilə tibbi maskadan istifadə və sosial məsafənin gözlənilməsinə mütləq qaydada riayət etmələrinə nəzarət daha da gücləndiriləcək. Küçə və prospektlərdə eləcə də şəhər daxili məhəllələrdə piyada patrol naryadlarının sayı artırılacaq. Nəqliyyat vasitələrinin hərəkətinə müvafiq icazənin olub-olmaması isə video müşahidə kameraları ilə müəyyən ediləcək. Həyata keçirilən bütün tədbirlər əhalinin təhlükəsizliyinin təmin edilməsi və onların sağlamlığının qorunmasına xidmət edir. Ona görə də vətəndaşlarımızdan xüsusi karantin rejimindən irəli gələn tələblərə mütləq riayət etmələri tələb olunur. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.